Çok güzel hava var. Dəhşət gözəldir. Biraz yağ attım. İndi də su əlavə edəcəm. Amma məsləhət görürlər ki, bu 20 dəqiqəyə bişənləri alın. Bu da 20 dəqiqəyə bişənlərdəndir. Artıq içindəki bitib. Gözlə burasını qoparım. Alina da qutunu istəyir. Su əlavə elədim. Biraz çox əlavə elədim ki, yaxşı bişsin. Hər birinizi salamlayıram kanalıma və yeni vloguma hamınız xoş gəlmisiniz. Bu vlogu sizin üçün belə səhər tezdən başladım. Yemək hazırlayırdım. Elə dedim ki, niyə də çəkməyim? Çünki bəzi izləyicilərimə həm Alinanın yeməyi, həm də mənim yeməyim maraqlıdır. Burada da özüm üçün belə yulaf hazırlayıram. Alina üçün isə o kənarda qoyduğum doşabı Alina yeyir. Bir gün yumurta verirəm, bir gün belə doşabdan. Düzdür, biz yumurta yediyimiz zaman Alina istəyir və bəzən verirəm. Kızlar, çayım da hazır və yeməyim də hazırdır. Gəlin indi bunu biraz bəzədim. Elə yeməkdən danışmışkən sizə də bildirmək istəyirəm ki, artıq 72 kilonu görmüşəm və bu sevindirici xəbəri sizinlə də bölüşmək istəyirəm. Çünki mənim kilolarım çox çətin gedir müəyyən səbəblərdən. Həm də çox azalda bilmirəm yeməyimi Alinaya görə. Bunu da bir çoxunuz səbəbini bilirsiniz. Və amma 72-ni görmək mənim üçün demək olar ki, möcüzə kimi bir şeydir. Həm yeməyim öz qaydasındadır. Düzdür, bəzi günlər olur ki, çox az yeyirəm. Bəzi günlər olur ki, çox yeyirəm, qazlı sular filan da içirəm. Amma yenə də kilomun aşağı düşməsi məni sevindirir. Buna görə də elə bu vlogu istədim ki, buna həsr edeyim və evdar xanımlarda çox zaman bu piylənmə problemi, çəki alma problemi olur. Bunun da tək səbəbi yemək deyil. Elə bilirlər ki, kimsə kökdürsə, ancaq bunun səbəbi yeməkdir. Yemək də kökəlir. Düzdür, yemək də bir məsələn ola bilər ki, düzgün formada yemək yemir, gecə saatlarında yeyir. Bu da səbəb ola bilər. Amma bunun səbəblərindən ən məncə başlıcası stres və s. Yəni bu kimi hallardır. Yəni hər zaman kökəlmənin səbəbi təkcə yemək olmur. Mən də bu vlogu istədim ki, belə başlayım və sizə də arıqlamaq istəyənlərə də bir motivasiya olsun ki, həm yeməyinizə diqqət edərək, amma o qədər də diqqət edə bilmirəm. Mən idman eləsəm bəlkə indi 60'ları görərdim, amma hələ ki edə bilmirəm. Demək istədiyim, yəni istəsəz hər şeyi etmək mümkündür. Alinanı aparıram çimizdirməyə. Deməli paltarlarını gətirdim. Dedim bəlkə maraqlı olar, 2 papaq nəyə gətirmişəm. Bunlardan birini taxacam başına, saçı sulu olur. Suyunu çəkdikdən sonra çıxarıram, yenisini taxıram buna görə. Alina da başladı fəaliyyətinə. Bir bodydir, maykadır, yəni standart şeylər. Bunları qoydum yuxarı qalsın. İndi Alinanı aparım hamama, amma əvvəlcə hamam biraz qızdırmaq lazımdır. Onu da göstərəcəm sizə ki, necə edirəm. Gəl, gəl gedək. Burada artıq Alina hamamdan çıxdı və oturmuşdu. Peçi də yandırmışdım ki, isti olsun və mən də paltarlarını aparıram təbii ki, yumağa. Alina mahnı dinləməyi çox sevir, musiqiyə qulaq asır. Buna görə də çox zaman musiqi açıram və həmin mahnıya qulaq asdığı zaman da mən işlərimi görürəm. Düzdür, hər dəfə bu belə olmur. Təbii ki, uşaqdır, ürək sıxılır, qucaq istəyir. Biraz suyu süzülsün, ondan sonra qoyacağım elə qapı tərəfə. Hələ ki işim bu qədərdir. İndi əllərimi də yuyum, gedirəm otağa. Alina üçün sup hazırlayıram, amma fərqli formada. Burada isə qaynanam dünən toyuq ətini belə çəkmişdi və kotlet formasında qoyub. Onları isə artıq donduğuna görə bu paketin içinə yığacağım. Alina üçün isə belə bir ət çıxarmışam və bunu belə yumru makaronların içinə yerləşdirəcəm və bu formada da bişirəcəm.
Əgər sizə bu yemək bişirmə hissələri, ümumiyyətlə mətbəx hissələri maraqsızdırsa, çox xahiş edirəm ki, mənə bildirin, mən bilim. Çünki heç kim narazılıq bildirmədiyi zaman mən də fikirləşirəm ki, hər kəsin xoşuna gəlir bu hissələr. Buna görə də əgər vloqlarımda nəyi bəyənmirsinizsə, uyğun bir dillə mənə deməyinizi sizdən çox xahiş edirəm. Bu mənim üçün çox vacibdir. Axşam üçün özümüzə isə belə bir təzə kartof almışdıq. Bunları bişirəcəm. Mən ümumiyyətlə 2 dəfə qidalanıram. Deməli saat 12-də, bir də saat 5 və ya 6-da çalışıram ki, 6-dan sonra heç nə yeməyim, amma bu təbii ki, hər zaman mümkün olmur. Çünki bəzən gecə yeməyi yeyirəm və ya müxtəlif səbəblərdən tez acıyıram. Buna görə də elə yəni bu dəyişə bilir. Mən sizə deyə bilmərəm ki, hər gün buna əməl eləyirəm. Burada da gördüyünüz kimi makaronların içini ətlə doldurdum və çox ləzzətli olmuşdu. Siz də bir dəfə uşaqlar üçün yoxlayarsınız. Kartof hazırdır. Alina'nın yeməyi də qaynayır. Biraz suyunu çox əlavə elədim ki, yaxşı bişsin. Bundan sonra isə artıq növbəti gündür. Biz səhər oyandıq və mən başladım vloquma elə davam etməyə ki, sizin üçün çox qısa vloq alınmasın. Elə indi fikir verirəm ki, 15 dəqiqə oldu. Məncə kifayətdir. Vloqu çox uzatmağın da mənası yoxdur hələ ki. Çünki təmizlik vloqu olduğu zaman uzun vloq maraqlı olur, amma gündəlik vloqlarda istəmirəm ki, hər anımı sizin üçün çəkim. Bu sizin üçün məncə maraqsız ola bilər. Amma sizə necə maraqlıdırsa, təbii ki, o formada da mən çəkərəm. Bunun üçün sadəcə rəylərdə yazmağınız kifayətdir ki, mən onları nəzərə alım. Burada da ev çox qarışmışdı. Çünki mən dünən heç nə edə bilməmişdim bu otaqda. Çox təmizləyə bilməmişdim və Alina da hər zamanki kimi mənim yanımdadır və mənə dəstək olur. Mənim qatladığım paltarları dağıtmağa çalışır və bir işimi iki eləyir. Təmizliyimiz bitdi, amma bunları düzəltmirəm. Çünki Alina aşağıdan görür və bunları istəyir. Ona görə də bunlar belə vəziyyətdədir. Bu hissədəki paltarlar isə daha çox ev paltarları olduğuna görə onlara da dəymirəm. Və bu hissələr də tərtəmiz oldu. Bunları da otağa aparacağım. Alina dəyişik geyinir bunları. Əynindəkini isladanda ya yemək yedikdən sonra bəzən dəyişirəm. Akşama sade bir yemək eləyəcəm, toyuq eləyəcəm, onu bildim, amma yanına nə edəcəm, onu bilmirəm. Toyuq dediyimdə toyuq deyil, sadəcə bud hissəsidir və budluq hissəsi. Budları soymağın ən rahat formasını mən sizə deyəsən göstərmişdim. Yəqin ki, bilənlər də var.
belə soydunuz. Bundan bu tərəfin biraz çıxarmaq olmur. Ona görə də bundan tutursunuz və çox rahat. Buna heç bunu çıxarmaq olur, amma bu biraz çətin olur çıxarmaq. Vlogu düzəldərkən fikirləşdim ki, bu hissələr bəlkə də artıq olacaq, sizin xoşunuza gəlməyəcək. Çünki bir vloqun daxilində bir neçə dəfə yemək hazırlığı bəlkə də sıxıcı ola bilər. Amma sonradan fikirləşdim ki, bu vloqu mən yemək üzərinə çəkmişəm. Yəni necə qidalanıram, bunu göstərməyə çalışıram. Buna görə də bunları da göstərməkdə heç bir sıxıntı olmaz. Çünki mənim baxdığım vloqlarda, youtuberlərdə məsələn mənə maraqlıdır ki, insanlar necə qidalanır. Bunu da çoxu göstərmir. Bu aralar ən çox istifadə etdiyim söz olmazdı. Balaca bir yeməyə götürürlər və bunu göstərirlər ki, mən belə qidalanıram və bu da insanlarda yetərsizlik hissi yaradır ki, yəni bu insan bununla doya bilir, amma mən doya bilmirəm. Buna görə də mən elə günlərimi sizə olduğu kimi göstərirəm ki, siz fikirləşməyin ki, təkcə sizdə belədir, hamı da belədir. Yəni hamımız yeyirik, bir gün yeyirik, doyuruq az qida ilə, amma səhəri günü bu belə olmur. Bu bizim hormonlarımızla, yəni psixologiyamızla, hər şeylə bağlı olan bir şeydir. Mən elə vaxt olur ki, az bir qida ilə doyuram, həmin günü çox normal keçirirəm. Qızlar, üstünə belə su aldım. İndi duz da atacağam və qoyacağam qaynasın. Amma səhəri günü daha çox yemək istəyirəm. Buna görə də məncə bunu tənzimləmək lazımdır və buna görə də sağlam qidalanmaq lazımdır. Bir sonra alacağım. Yemeğim hazırdı kızlar. Bu formada oldu. Bir salat görmüşdüm internetdə. İndi istəyirəm onu hazırlayım. Belə bizə kahı lazımdır. Əslində iceberg kələmindən istifadə olunurdu. Bir kök və belə bir qırmızı bənövşəyi kələm. Belə. Şimdi bunları doldurayım. Mən bu salatı əslində türklərdə daha çox görürəm. Burada da özümə biraz ayırdım ki, dadına baxım. Çünki yeməyi yemişdim, amma salatında dadına baxmaq istəyirdim. Bir hissəsini isə axşam yeməyi üçün həm yoldaşım filan qaynanam üçün də saxladım ki, çox olsun. Onlar da limonlu, duzunu vurub yeyərlər. Düzü burada tərəddüd edirdim, çünki dadını bilmirdim. İlk dəfə yoxluyurdum. Həqiqətən dadlıdır. İçində də çox bir şey getmədi, özünüz də gördünüz, amma çox-çox dadlıdır. Yəni bir dəfə sınayın, əgər diyeta filan sağlam qidalanmağa çalışırsınızsa, amma mütləq duz və limon da əlavə edin. Belə çox dadlı oldu. Burada isə biz artıq Walmarta gəlmişdik. Bu mənim mamamgilin yaxınlığında olan bir marketdir. İkinci mərtəbəsində belə gözəl aksesuarlar, hər şey var. Yəni burada qalacaq. Bir gün getdiyim zaman sizin üçün ayrıntılı formada çəkərəm. Bu dəfə biraz tələsirdik, ona görə də elə biraz baxdıq, çıxdıq.
Burada da mən 100 manat tapmışdım. Çox maraqlı idi. O qədər gülmüşdük həmin günü. Getdim kasaya, təhvil verdim təbii ki. Siz olsanız nə edərdiniz? O pulu götürərdiniz, yoxsa elə mənim kimi eləyərdiniz? Bunu da yazarsınız. Bunu da sadəcə maraqlı bir hadisə olduğuna görə bölüşmək istədim sizinlə. Məqsədim mən pul tapdım, belə yücə gönüllü insana filan demək deyil təbii ki. Sonra gəldim mamamgilə, mamam da yemək hazırlayırdı. Elə yeməklərini də sizin üçün çəkdim. Vloqumu bura qədər izlədinizsə təşəkkür edirəm. Növbəti vloqlarda görüşərik. Hələlik.